Mingəçevir Tekstil MMC'ye istehsal ettiği çok yüksek standartlara cevap veren iplikleri birçok ülkelere biz ihraç edirik. O cümleden en çok ihraç ettiğimiz Türkiye, Rusya, Ukrayna, Asya ülkelerinden Bangladeş'e gidip Pakistan'a ihraç olunur ve bize de siparişler olur. Hedefimiz bizim hal-hazırda necə ki tutmuşdur 1200 ton aylıqdır. Bir aya 1200 ton farklı nömrədə ipli istehsal edirik. Hedefimiz gələn ilin birinci yarısını genişləndirmələrə həsr edəcəyik və ikinci ilin yarısından sonra artıq hedefimiz 1400 tona qalxmaqdır. Bu da məhsənin özünün qoyduğu investisiyadır. Təqribən 6-7 milyon arasında investisiya qoyulub, bəzi vətəndaşlar hətta quraşdırılıb, bəziləri gəlmək üzrədir və onlar da qurulandan sonra hədəfimizə inşallah çatacaq. Heç bir tikinti etmədən mövcud binada genişləndirmə işləri aparıldı. Bunun sayəsində, yəni qoyulan investisiyanın sayəsində hədəfimiz 1400 tona çatmaqdır bir ayda istehsal.